Martın 11-də Kiyevin atlet komandasının oyuncusu Dmitri Yevdachenko Rusiya hərbiçilərinin gülləsindən ölüb. Bu barədə klubun mətbuat xidməti xəbər yayıb. 16 yaşlı oğlanla birlikdə onun anası Marina Yevdachenko'nun da öldürüldüyü bildirilir. Faciə Kiyev vilayətinin Bravarski rayonundan ailənin təxliyəsi zamanı baş verib. Ukrayna ve Rusya nümayəndələri arasında onlayn formatta danışıqlar keçirilir. Bu barədə Ukrayna Prezident Ofisinin rəhbərinin məsləhətçisi Mikhail Padalyak Twitter'da bildirib. Rusya nümayəndə heyəti ilə video formatta danışıqları davam edir. Xüsusi işçi alt qrupları yaradılıb, Ukraynanın mövqeyi əvvəlki tələblərinə əsaslanır, deyə Padalyak bildirib.